Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və salamu ala seyyidina Muhammedin və alihi tahirin. Allahümme salli ala Muhammed ve alihi. Və la'natullahi ala a'dahi mecma'in minel-an ila qiyam yevmiddin. Rabbi şrah li sadri və yessir li amri. Vahlul uqdeten min lisani yefqahu qavli. Xanım Zəhra salamullah aleyhanın şəhadəti münasibətilə bir daha hamınıza dərin hüzünlə başsağlığı verirəm. Allah Teala bizi Xanım Zəhraya layiq olan əzadarlardan qərar versin. Niyə insanların bir qismi haqqı müdafiə edə bilmirlər, sükut edirlər? Niyə haqq əhli Allahın dinini səmimi qəlbdən qəbul edən şəxslər, başda əhl-i beyt olmaqla bütün hallarda Qur'anı, İslamı, həqiqəti müdafiə ediblər? Adam üçün sualdır. Allah Qur'anda buyurur: "Minəl mu'mininə ricalun sadaqu ma ahadullah aleyh. فَمِنْهُمْ مَنْ قَضَى نَحْبَهُ وَمِنْهُمْ مَنْ يَنْتَظِرُ وَمَا بَدَّلُوا تَبْدِيلًا." Möminlərdən bəziləri Allahla bağladığı əhdə sadiq qaldılar. Onlardan bəziləri şəhid olublar, bəziləri də yaşayırlar. وَمَا بَدَّلُوا تَبْدِيلًا. Onlar dəyişməyiblər. Yəni bir çoxları dəyişdi. Bunun səbəbi nədir? Adam bəzən baxır, müşahidə edir, görür ki, bir ömür bu İslamın çörəyi yiyib, danışanda İslamdan danışır, İslamdan məlumatı da var, bilgisi də var, amma böyük hadisələr baş verir. Dünyada bənzərsiz cinayətlər gözümüzün qabağında törədilir. İslamdan heç xəbəri olmayan adi insanlar belə etiraz edirlər. Bu insanlar nəinki etiraz etmirlər, hətta etiraz edənlərə də mane olurlar. Nədir bunun səbəbi? Düşünməliyik. Biz də bu qaydalardan istisna deyilik. Onlar nə etdilər ki? Hansı səhvlərə düşüblər, hansı xətalar ediblər ki, belə bir məqamda, xüsusilə günümüzdə bütün insanların etiraz etdiyi bir dönəmdə o insanlar yenə də ağzını açmadı. Bəzi hallarda dolayısı da olsa düşmənə kömək etdilər. Allah Quranda buyurur: "Ya eyyuhər rusul kulu minət-tayyibati va'malu salihah." Ey mənim elçilərim, halal yiyin ki, yaxşı əməl edəsiniz, salih əməl edəsiniz. Allahın rəsulları ki, heç zaman nəinki haram yeməyiblər, heç onu təsəvvür də etməyiblər. Niyə deyir, ey mənim rəsullarım? Bizə göstərişdir. Allah öz elçilərinə göstəriş verməklə bütün insanlara bu mesajı verir ki, halal yemək, pak yemək o qədər əhəmiyyətli, önəmlidir ki, hətta peyğəmbərlərimə, rəsullarıma belə göstəriş verirəm ki, siz mesaj alasınız. Qızım sənə deyirəm, gəlinim sən eşit. Allah Quran-ı Kərimdə deyir peyğəmbərə: "Və immə yəbluğanna indəkəl kibra ahaduhuma və kilahuma fəla təqul lahuma uffin." Valideynlərindən hər ikisi ya biri yanında qocalarsa, onlara öffü demə. "Və la tənharhuma." Səsi onların yanında ucaltma. "Qul lahuma qavlan kəriman." Onlarla kəramətlə danış. Peyğəmbərimiz 40 yaşında peyğəmbərliyə seçildi.
lap belə ilk nazil olan ayə də bu ayə olsa, Peyğəmbərə aid ola bilməz. Peyğəmbərin nə atası var, nə anası var. Kimə deyir bunu? Və immə yəbluğanna indəkəl kibərə ahaduhuma əv kilahuma fələ təqul ləhumə uffin. Bizə deyir. Niyə bə Peyğəmbərə müraciət edir? Xitabən Peyğəmbərə Allah Teala bu ayəni nazil edir. Ona görə ki, məsələ çox önəmlidir. Çox əhəmiyyətlidir. Deyir, hətta Peyğəmbərin valideyni də olmasa, mən ona deyirəm ki, siz biləsiniz, bu qədər məsələ əhəmiyyətlidir. Peyğəmbərlər halal yeyiblər. Mən bir neçə nümunə də deyəcəm. Bu barədə heç dəlilə sübuta ehtiyac yoxdur. Ya eyyuhər Rasul kulu minət tayyibət və əməlu salihə. Ey Rəsullarım, pak yiyin, halal yiyin ki, salih əməl edəsiz deməklə Allah Teala bizə demək istəyir ki, bunlar bir-biri ilə bağlıdırlar. Yaxşı əməl, yaxşı iş insanın düşüncəsindən, təfəkküründən irəli gəlir, əqidəsindən qaynaqlanır, əqidəsi də, təfəkkürü də bir də onun qidasından təşkil tapır. Bir səbəb də qidadır. Fəlyanzurul insanu ilə taami. Quranda ayə ki var, Allah deyir, insan gərək öz taamına baxa. İmam Sadiq ağa buyurdu ki, burada taamdan məqsəd, yeməkdən məqsəd, bax kimdən dərs alırsan, kim sənin beynini format eləyir, kim sənin fikrini formalaşdırır. Deyir, bu ayədə Allah Teala deyəndə, bax nə yeyirsən, bəli, sən ona baxmalısan. Heyvan da hətta nəyəsə yemək istəyəndə onu iyiləyir, onu bir imtihan edir. Sən də yeməyə baxmalısan, nə yeyirsən, o barədə bu gün danışacaq. Amma ondan da önəmlisi, insanın aldığı o mənəvi qidadır. Kimdən o qidanı alırsan? O mənəvi qida da zəhərli ola bilər. Peyğəmbərimiz buyurur, əklul harami yutridul iman. Haram qida imanı qovar. İman qalmaz. Haram ki, qəlbə, insan bətninə, qarnına daxil oldu, yavaş-yavaş iman qaçar. İmam Hüseyin ağa Kərbalada o Yezid qoşununa nə dedi? Dedi, ona görə siz məni dinləmirsiniz. Ona görə imamınızın qarşısına çıxıbsınız ki, qarınlarınız haramla doludur. İnsan əgər halalla haram arasında fərq qoymasa, bir gün gələr Yezidlə də İmam Hüseyin arasında fərq qoymaz. Muaviyə ilə də İmam Əli arasında fərq qoymaz. Bir gün gələr Peyğəmbər göstəriş verər, deyər ki, qələm kağızı gətirin. Elə bir şey yazım ki, ondan sonra azmayasınız. İnsan Peyğəmbərə tərəf yox, Allahın kitabı bizə kifayətdir deyən insana tərəf keçər. Bəzən biz deyirik, bunlar necə Həzrət Əlini saxladılar, keçdilər o birisilərə tərəf. Qardaş, ondan da yuxarıdır məsələ. Bunlar Peyğəmbəri saxlayıb keçirlər o tərəfə. Haram öz üçün görür. Mən əkələl halalə qamə alə rəsihi mələkun yəstəğfiru ləh həttə yəfruğa minə əkli. Hər kəs halal yeyərsə, mələk onun başı üstündə ona dua eləyər. Nə qədər ki, o süfrədədir. Halal çörəyin yeyirsə. Niyə haqqı deyə bilmirlər? Qardaş, bu əba mənə məsuliyyət gətirir. O saqqal sənə məsuliyyət gətirir. O namaz o üzərində məsuliyyət qoyur. O namaz deyir ki, Ya eyyuhən-nas u'budu rabbakumul-lezî xalaqakum vellezîne min qablikum leallekum tettaqûn. Allaha ibadət edin, bəlkə təqvalı olasınız. Ə'dilu və aqrabu lit-təqva. Ədalət təqvanın başlanğıcıdır.
İstəyirsən təqvaya yetişəsən, elə ədalətli olasan. Qur'an-ı Kərimdə bizə belə bir göstəriş verilir. Deyilir ki, kim istəyirsə Əhl-i Beytlə məşhur olsun, Əhl-i Beytin yolunda olsun, gərək ən çox istədiyindən Allah yoluna keçsin. Lən tənalul birra həttə tunfiqu mimmə tuhibbun. Bir, yəni yaxşılıq. Əbrar, yəni yaxşı insanlar. Əbrar, Əhl-i Beytin adıdır Quranda, İnsan surəsində. Deyir, istəyirsənsə Əhl-i Beytlə olasan və təvaffənə məl əbrar. Allah buyurur, ağıllı insanlar, Allahın əsl bəndələri dua eləyəndə deyərlər, təvaffənə məl əbrar. Allah bizi əbrarlarla məhşur eyləginən, bizi onların yolunda öldürginən, onların xəttində bizə şəhadəti nəsib eyləginən. Deyir, onlarla məşhur olmaq istəyirsinizsə, nəyi çox istəyirsənsə, ondan keçməlisən. Əgər Allah istəyirsə səndən. Niyə İbrahim Peyğəmbərdən Allah İsmail istədi? Niyə? İndi, əgər bir insan bir ömür uşaq həsəti ilə yaşayıbsa, başı ağarıb, yoldaşı qocalıbsa, Allah ona uşaq verirsə, onlar üçün nə qədər uşaq əzizdir. Elhamdülillahilləzi vahbəli aləl kibar İsmailə və İshaq. Həmd olsun Allaha ki, qoca ikən mənə İsmaili və İshaqı verdi. İbrahim Peyğəmbərin başı ağarıb, bir ömür bu uşaq həsrəti ilə yaşayıb, indi də Allah bir oğlan övladı verib ona. Nə deyir ona? Deyir, apar qoy Məkkədə. İndi qürbət həsrətində yaşamalısan. İnni əskəntu min zurriyyət bi vadin qeyri zizərirə. Allahım, mən uşaqları elə bir yerdə qoydum ki, yaşamağa ora yararlı deyil. Yox, bu vəzifədir. İndi uşaq böyüyüb, yetkinlik yaşına çatıb, Allah deyir, sən onu nə eləməsən? Qurban kəsməlisən. Allah istəyirdi İsmaili qurban kəsə, istəyirdi Həzrəti İbrahimi incidə, istəyirdi ona dağ vura. Yox, Allah İbrahimi yetişdirirdi. İbrahimə məqam vermək istəyir. Nəyi çox istəyirsənsə, ondan keçməyə hazır olmalısan. İmamətin şərti budur. İmam gərək Allah yolunda hər şeyindən keçməyə hazır olsun. Ona görə də deyəndə və min zurriyyəti, bu zürriyyəmə də yetişəcək nəslimdən olan nümayəndələrimə qalə lə yənəlu əhdə zalim, günahkarlara yetişməyəcək. Bir adam ki, pula görə Allah'a satır, vəzifəyə görə dini satır, bunlara imamət düşməz. O adam ki, Allah'a görə hər şeyindən keçməyə hazırdır, nəslindən o nümayəndələrə, bəli, nəslinin o nümayəndələrinə imamət düşəcək, çatacaq. Lən tənəlul birra həttə tunfiqu mimmə tuhibbun. Nəyi çox istəyirsinizsə, Allahın yolundan keçməyə hazır olmalısın. Allahın yolundan verməlisən. Sən ki, Allah yolunda bir söz deyib özü çətinliyə salmaq istəmirsən, əlbəttə Allah sənə o məqamı verməz. Sən haqqı müdafiə edə bilməzsən. Haqqı müdafiə etmək üçün gərək insanın ya böyük mənəviyyatı ola, öz vəzifəsini yerinə yetirə, ya da yox, bu dünyadakı insanlar kimi heç nədən xəbəri yoxdur, amma vicdanı var. Onun məsuliyyəti azdır. Ona görə o haqqı olar deyə bilirlər. Mən biri gördüm Texasda, maşında yaşayır, sosial şəbəkədə. Deyirlər, sən niyə evə getmirsən? Deyir, Fələstinlərin evi yoxdur. Mən də bu cür etiraz edirəm. Nə qədər onlar evlərinə qayıtmayıblar, mən də maşında yaşayacağım. Bu insanın heç nədə xəbəri yoxdur. Bu hadisəni görüb, Allah ona vicdan verib. O vicdan ölməyib. Çünki o vicdan da o vaxt ölərdi ki, sən həqiqəti biləsən, İslamdan agah olarsan, Allahı tanıyasan, mövzələr işləsən,
İslamın adından qazanasan, bütün şəxsiyyətin, bütün qazandıqların İslamın vasitəsilə ola, haqqı deməyəsən, əlbəttə burada deyə bilməyəcəksən. O yazığın nə məsuliyyəti var? O bilmir, xəbəri yoxdur. O bunu eşidib, vicdanı agahdır, azaddır, etiraz edir. Haram yemək adamı lal eləyər. Haram yemək biri şərab satır, haram yeyir. Biri oğurluq eləyir, haram yeyir. Biri də İslamın çörəyin yeyir. Haqqı demir. Bu da haramdır. Xəbəri yoxdur. Onlar ki, Peyğəmbərin ətrafında idilər, xanım Zəhranı müdafiə etmədilər, Həzrət Əlini təhd qoydular. Təkcə ona görə deyil ki, onlar vəzifə ərisi idilər. Yeməklərində, qidalarında problem var idi. Vəzifə ərisi olmaq da bir səbəb idi. Fazl ibn Rabi deyir, Hadi Məhdi Abbasinin dövründə olub. O, Abbasi xəlifələrin sarayında olub. Fazl ibn Rabi deyir, Məhdi Abbasi Şərik ibn Abdullahı öz yanına çağırdı. Şərik ibn Abdullah da Hicri tarixi ilə 97-ci ildə dünyaya gəlib, 177-də dünyasını dəyişib. Çox tanınmış alim olub, uzun müddət Abbasi xilafətində qazilik edib. Savadlı adam olub. Bilirdi kim kimdir, haqq nədir, batil nədir. Məhdi Abbas onu çağırdı yanına, dedi, səndən xahişim budur ki, mənim təklifimi rədd etməyəsən. Dedi, təklifin nədir? Dedi, istəyirəm sən mənim qazim olasan. Hakim olasan. Məhkəmənin sədri olasan, ali məhkəmənin. Dedi, yox, qəbul edəmirəm. Mən üzürlü bilginəm. Səbəbi də məlumdur. Səbəbi budur ki, istəmirdi bu zülmlə dolu olan sarayda xalqa zülm eləyən bu Abbasi xəlifələrinin alətinə, oyuncağına çevirirlər. Ondan su-istifadə eləsinlər. Məhdi Abbası da bilirdi. Dedi, ikinci təklifim var sənə varımdır. Dedi, nədir? Dedi, uşaqlarıma heç olmasa dərs verginən. Siz bilirsiniz də, həmişə şahlar, xanlar, xəlifələr öz uşaqları üçün xüsusi müəllimlər tutublar. Onların uşaqlarının xüsusi müəllimləri olub. Bilirsiniz də, Yezdin bir oğlu vardı, adı Muaviyə idi. Yezid düz atasının adını ona qoymuşdu. O Yezdə qarşı idi. O Yezdə qarşı çıxdı. Xilafəti də verdi Əhl-i Beytə. Etiraz elədi. Onun belə formalaşmasının səbəbi onun müəllimi idi. O haşiyə idi. Məhdi Abbasi Şərik ibn Abdullah Naxaiyə dedi ki, sən heç olmasa bu uşaqların təlim tərbiyəsini üzərivə götür. Dedi, yox, onu da istəmirəm. Dedi, üçüncü təklifim var sənə. Dedi, nədir? Oturaq bir çörək yiyək. Mənim bir qonağım ol canım. Dedi, hə, bunu qəbul eləyirəm. Tarix yazır. Deyir, Şərik Məhdi Abbasinin süfrəsində oturub, onunla çörək yiyəndən sonra hər iki təklifi də qəbul elədi. Hər iki təklifi də qəbul elədi. Bu insanlar zalim olurlar. Onlar bir gündə zalim olmurlar. Yavaş-yavaş zülmdə bunlar püxtələşirlər. Yavaş-yavaş vəhşiləşirlər. O insanlar ki, azınlara gedirlər o zülm sarayında olmaq üçün
min bir hoqqadan oyundan çıxırlar. Onlar da yavaş-yavaş azırlar. Yuhillu dinakum uqdatan uqda. Hazreti Ali Aleyhisselam Nəhçülvağa dedi, şeytan sizin dininizi düyün açır. Maşınının təkərinin bir boltunu açır. İkincisini də açır. Açdıqca sənin üçün faciə artıq yaxınlaşır. Salvat çəkilin Peyğəmbər və Ali Peyğəmbər. Allahümme salli ala Muhammed ve ali Muhammed. Şeyx Abbas Qumi haqqında çox eşidibsiniz. Onun ən məşhur əsəri olan Məfatül Cinanı demək olar ki, möminlərin hamısı tanıyır. Xüsusilə Qədr gecələrində onun dualarına çox müraciət edirlər. Bu da Həmədana tez-tez gedirdi istirahətə. Şeyx Abbas Qumi. Deyir, getmişdim Həmədana istirahətə. Bir dostum var idi, onunla tez-tez görüşürdüm. Çox təhkid elədi, dedi bir qonaqlığa bizi dəvət ediblər, məndən xahiş ediblər, sən də gələsən. Deyir, dedim ki, yox, mən gəlmək istəmirəm, mən istirahətə gəlmişəm, dedi, yox. Onlar çox istəyirlər ki, sən də gələsən, onların qonağı olasan. Şeyx Abbas Qumi deyir, mən getdim, qonaqlığa çörək yedi, evə gəldim, uzun müddət deyir, mən gecə namazı qılmışam, sonra da sübh namazını günün çıxdığında gözləmişəm. Həman gecə deyir, gəldim, yatdım, az qalmışdı, sübh namazımı qəzaya verim. Oturdum, deyir, dedim, nə hadisədir başıma gəldi, mən uzun müddətdir gecə namazlarımı qəza verməmişəm. Nə oldu bu gecə mən? Hətta istəyirdim sübh namazını qəzaya verim. Çağırdım o adamı. Dedim, sən məni kimin evinə aparmışdın? Kimdir o adam? O da dəqiq bilməyib. Araşdırırlar, görə bu adam bankda işləyir, insanlara faiz verir. Ağa biraz onu danlayır, deyirsən, bilmirsən mən kimin evinə aparırsan? Ağıllı adamlar, dəqiq adamlar tuturlar bu məqamları. Bizim həyatımızda da bunlar çox baş verir. Biz gərək baxaq nə yeyirik, nə qədər yeyirik, kimin evində yeyirik. Bunların bizim ruhumuza təsiri var. Mən tarixdə oxudum, Yəhudilər bizim Peyğəmbərimizin gəlişini gözləyirdilər. Tarixdə də var, Quranda da var. Yəstəftihun ələllədinə kəfəru, kafirlərə qələbə vədəsini verirdilər. Deyirlər ki, qoy gəlsin axirət zaman Peyğəmbər, görün nə eləyərik. Onlar hələ də gözləyirlər, hələ İsa Peyğəmbəri gözləyirlər. O bədbəxtlərin öz bir qəlibləri var, qaydaları var. Onunla gözləyirlər ki, İsa Peyğəmbər də hələ gələcək. Hələ bizim Peyğəmbərə çox qalıb. Onlar Peyğəmbəri görəndə, onların o alimləri, onları o dindən xəbərdar olanları deyirlər ki, bu şəxs fərqli bir şəxsdir. Öz aralarında dedilər ki, bizim kitablarda var. Allahın Peyğəmbər heç vaxt haram bir şey yeməz. Bir haram toyuq hədiyyə elədilər. Dedilər, verin Peyğəmbər bu şəxs yesin. Hələ Peyğəmbərliyə Peyğəmbər seçilməmişdi. Gətirdilər Peyğəmbərin qabağına və Peyğəmbər yemədi. İkinci dəfə də bir toyuq göndərdilər. Oğurlayıb toyuğu göndərdilər. Peyğəmbərin qabağına qoydular. Cəmaət yeyəndə dedi, yeməyin. Bu da şübhəli yeməkdir. Sonra dedilər, onlardan da iman gətirənləri oldu da. Yahudilərin də bir qismi iman gətirdi. Bu Fələstinlilərin böyük əksəriyyəti iman gətirir. Dedilər, bu Allahın Rəsuludur. Bu bizim kitablarda gəlib ki, Allahın Rəsulu haram yeməyəcək.
Kərbəlayı Kazım adlı bir şəxsiyyət olub İslam tarixində. Hafiz kullu Quran olur. Nə oxumağı bacarıb, nə yazmağı, amma hafiz kullu Quran olub. Belə istisnalar varımızdır. Deyirlər ki, bu insan xüsusilə öz yeməyinə çox fikir verirmiş. Dualar eləyirmiş, Allaha çağırır, ibadətlər eləyirmiş. Xüsusilə yeməyinə çox fikir verirmiş. Peyğəmbərimiz buyurur, mən əkələ luqmətən min haramin ləm yuqbəl ləhu salatun 40 leylə. Əgər bir loqmə haram yesən, 40 gecə ibadətin qəbul olmaz. Bir tikə haram. Digər hədislər vardır. Həzrəti Ali Aleyhisselam buyurur, leysə bivəliyyin lənə mən əkələ mələ müminin harama. Bu artıq xüsusi bir göstərişdir. Deyir, hər kəs bizim möminlərimizin malını haramcasına yesə, o bizim dostumuz ola bilməz. Bizim şiələrimizin malını haramcasına, haqsızcasına yesə, o bizim şiyəmiz ola bilməz. O bizimlə dost ola bilməz. Mən çox saylı hədislər yazmışam, Quranda ayələr vardır. İstəmirəm uzun-uzadı bu arada danışım. Bir hədisi də diqqətə çatdırım, Peyğəmbərdən buyurur. Tərku luqmətə haramin əhabbu ilallah min salati əlfi rəkə. Bir haramı tərk etmək, bir haram tikəyini yeməmək 2000 namazdan daha üstündür. Tərk etmək, nəhyəz münkər etmək, haramı tərk etmək müstəhəbbidən daha üstündür. Burada müstəhəbbi namazdan, ibadətdən gedir, həcdən də gəlib. Xanım Zəhra salamullah aleyha baxın nə deyir? Əzhədun nas mən tərəkəl haram, əşəddun nas iştihadən mən tərəkəl dunub. İnsanların ən zahidi haramı tərk eləyəndir. Və insanların ən müştehidi, çalışqanı günahı tərk edəndir. Tərk etmək daha önəmlidir. Ola bilsin biri namaz qılır, orucda tutur, həccə də gedir, amma günahı tərk eləmir. 2 rükət namaz qılım yaxşıdır, yoxsa bir haramı tərk etmək. Deyir 2000 rükət namaz qılma, amma bir haramı tərk eləyəcək. Yəni, müqayisədə bu tərk etmək, günahı tərk etmək daha önəmlidir. Niyə meydanı bəziləri tək qoyurlar? Niyə bəziləri Əbu Zər kimi sona qədər haqqı müdafiə edə bilirlər? Canından keçməyə hazırdılar. Bu təsadüfi deyil. Sən əgər haram qida qəbul eləyibsənsə, orada da dayanacaqsan. Haram qoymayacaq haqqı deyəsən. Sən ki, Allah yolunda xırda bir şeyindən keçmək istəmirsən, necə çatasan əhl-i beytə? Əhl-i beytə necə yaxınlaşasan? Lən tənalul birra həttə tunfiqu mimmə tuhibbun. Nəyə çox istəyirsənsə keçməlisən. Hələ sən daha çox istədiyindən yox, adi bir şeyindən keçmək istəmirsən. Allah Quranda buyurur və minən nəsi mən yəttəxidu min dunilləh əndədən yuhibbunəhum kəhubbilləh vəllədinə amən əşəddu hubban lillah. Hər bir insanın bir məftun olduğu bir şey vardır. Hər bir insanın sevdiyi və daha çox sevdikləri vardır. Sən heç sevdiklərindən keçə bilmirsən. O ki, qaldı sən daha çox sevdiklərə gələndə ümumiyyətlə uzaq gəzərsən. Belə insanlar gəlib, əlbəttə çətin məqamda Xanım Zəhranın yanında qalmazlar. Güya Kərbalaya gəlməyənlərin hamısı Əhl-i Beyti sevmirdilər. Hamısı sevmirdi. Onlardan içində sevməyənləri var idi. Amma o sevənlərin bir çoxları da gəlmədilər. Əhl-i Beyti sevirdilər. Əhl-i Beyti istəyirdilər. Amma müdafiə etmədilər. Çünki sevmək kifayət deyildir. Digər şeylər də sevirdilər. Dünyanı çox istəyirdilər. Ona görə də seçimdə qalanda dünyanı seçdilər.
Xanım Zəhranın tək qalmasının səbəbi Həzrət Əleyhisselamın Əhl-i Beytin meydanda tək qalmağının əsas səbəblərindən biri haram qidalar idi. Və kim Əhl-i Beytin yolunda sabit qədəm qalıbsa, İslamın əvvəl günündən bu günə qədər onların çörəkləri halal olub. Haram çörək yeyən insan heç vaxt o sırada qala bilməz. İndi digər xüsusiyyətlər də lazım dedim. Dünən mən qeyd etdiyim ixlasdır. İkincisi, halal qidadır. Halal qida da qeyd etdik, təkcə haram qida şərabla qazanılmır, oğurluqla qazanılmır. Əgər sən bugün İslamdan çörək yeyirsənsə, İslamın adlarından, imtiyazlarından istifadə edirsənsə, vəzifəvi yerinə yetirmirsənsə, sənin yediyin haramdır. Ona görə də gələrsən, belə bir yerdə büdrəyəcəksən. Allah aqibətimizi xeyirli eyləsin. Görürsünüz, Kərbalada elə insanlar canından keçirlər ki, adam qıraqdan baxsaydı, deyərdi, John, məsələn, nətər gələ bilər, belə canlı İmam Hüseyn üçün fəda edə bilər. Bəziləri isə qaçdılar. Ya Siffində olsun, ya Cəməldə olsun. Biz öz o həyatımızda gördük. Oğlanlar var idi, boynu yoğun, qolu güclü. Onların bir çoxları qaçdılar, amma uşaq var idi, adım çəkmək istəmir. Arığın biri idi, sona qədər dayandı. Bəziləri bizim məhkəmələrə gəlməyə qorxurdu. Olsa gəldi məhkəmədə, axıra qədər ifadə verdi. İndi də içəridə də Allah qapısını açsın. Bunları biz görmüşük. Əsas məsələ budur ki, bizim niyyətimiz pak ola və qidamız təmiz ola. Onda bizim çox problemlərimiz həll olar. Əhl-i Beyt yolunda o şəxslər qalıb ki, onların niyyəti pak olub, onların qidaları halal olub. Qidası halal olmayan insanların aqibəti məlumdur. Kərbalada da İmam Hüseyn qabağında dayandılar. Siffində də Həzrət Əli qabağında dayandılar. Ondan öncə də Peyğəmbərimizin qabağında dayanmışdılar. Bugün də kim o xətti gedir? Böyük rəhbərimizin qabağında duranların əksəriyyəti ya Muaviyyənin bugünkü davamçılarıdır, ya Təlhə Zübeyrin bugünkü davamçılarıdır, ya Qasidinlərdir, ya Nakisinlərdir, əhd sındıranlardır, ya da Mariqinlərdir, xavariclərdir. Muaviyyə dendi geniş mənada, zalimlar da Muaviyyə üçün haqq batilin əhəmiyyəti yox idi. Zalim idi. Hücr ibn Əbdini şəhid elədi, İmam Həsəni şəhid elədi. Bunun üçün fərq yox idi. Uşaqlar öldürürdü, böyüklər, qadınlar, kişilər. Bugün dünya zalimlarının qarşısında ağa durub. Bunun qarşısında buradan görürsünüz, Nakisinlər də var. Təlhə Zübeyrin tərəf bugünkü davamçıları. Din cildinə girib, amma dünyanın döşlərini sağırlar. Bir qismi də sadəlöv, avam, xavaric təfəkkürlü insanlar da görürsünüz. Güya bu, məsələn, mömindir. Həccə gedir, 100 dəfə həccə get. Kərbalaya gedir, 80 dəfə get. Sən əgər bugün öz vəzifəvi yerinə yetirmirsənsə, bugün dünyanın narahat olduğu bir məsələdə sən narahat deyilsənsə, adi insanların vicdanı oyanıb, sənin vicdanın oyanmırsa, dünya zalimləri qarşısında duran Seyyid Peyğəmbər övladını, xanım Zəhra balasını sən tanımırsansa, sən nə danışsan, mən Rüqeyyə üçün ağlayıram, Əli-Əkbər üçün ağlayıram. Bugünkü Əli-Əkbər, bugünkü Əli-Əsxər, bugünkü İmam Hüseyn, Əbəlfəz ağanı müdafiə edirsənsə, sən gəlir rəhbərin arxasında durasan. Sən gəlir bu mübarizlərin arxasında durasan. Sən gərək Hizbullahı müdafiə edəsən, sən gərək Həması müdafiə edəsən, sən gərək məzlumların yanında olasan. Yoxsa mən Həzrət Əlinin tərəfdarı olduğunu iddia edirəm, amma bugün Həzrət Əlinin yoluna qarşı bu cür mübarizə aparan, müharibə aparanlara ya dəstək olursunuz, ya da bir tərəf qalıbsınız. Bunlar hamısı o qidaların, haram qidaların, ixlası olmayanların əməlləridir. Allah inşallah bizim aqibətimizi xeyirli eyləsin. Xanım Zəhra salamullah əleyhanın şəhadətini yaradan əsas səbəblərdən biri də insanların
o insanların qidalarında problem olmasaydı. Da tarix bunları yazıb, bunlar üçün hacıda biraz şeir elədi. Onların keçmişi bütpərəstliyi ilə başlamışdı. Sonra da gəldilər, Ayətullah Cavada Amili deyərdi, deyir, siz yadınıza gəlir, Həzrət Əlidən nəql eləyir, Həzrət Əli buyurur, yadınıza gəlir, İslamdan qabaq nə yeyirdiniz? İslamdan qabaq kərtənkələnə rəhm etmirdiniz. Amma vaxt vardı, Əmras balta ilə qızılı bölürdü. Onlar qızıl gümüşə gəlib çatmışdılar. Muaviyə küllü miqdarda sərvət əldə eləmişdi. Bu haramlarla o qızılları paylayırdı bəzilərinə, ondan qabaqçıları da müəyyən insanları azdırdılar və Əhl-i Beyti meydanda tək oldu. Allah inşallah bizim aqibətimizi xeyirli eyləsin. Allahım imanımızı, ixlasımızı kamil eyləyin. Aqibətimizi xeyirli eyləyin. İmanımızı, ixlasımızı kamil eyləyin. Allahım sənə and verirəm izzəti və cəlalı və Əhl-i Beytin hörmətinə bir an belə bizi namərdlərə möhtac eyləməginə. Allahım sənə and verirəm Əhl-i Beytin hörmətinə bu məclisləri bizə çox görməginə. Məclislərə gələn ana bacılarımızın, qardaşlarımızın hacətləri var. Allahım qəlblərindən sən agahsan. Hacətlərini rəva eyləginə. Müşkillərini həll eyləginə. Aqibətlərini xeyirli eyləginə. Xəstələrə xüsusilə nəzərdə olan xəstələrə şəfa inayət eyləyin. Həbsdə olan bacı qardaşlarımızı tezliklə izzətlə azad eyləyin. Allahım sənə and verəm izzəti və cəlalı Əhl-i Beytin hörmətinə dünya məzlumlarını, zalimlar üzərində qalib eyləyin. Allahım alimlərimizi, müştəhidlərimizi, xüsusilə rəhbərimizi pənahında hifz eyləyin. Havanın zorunu təcil eyləyin. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.